getdi. Hə? Zapis edirəm. Tak. Deməli, birinci biz nə edirik? Nomenklatura yaradırıq. Girdik alışa, nomenklatura düyməsini bastıq. Əlavə girdik tovar hissəsini, yəni mallar. Əlavə etmək düyməsini bastıq. Malın adını yazdıq. Pendir. Və Enter'ı vurduq. Bunun mal olduğunu ifadə edən, bax bunu qoysaq, ölçü vahidi daha işləməyəcək. Ölçü vahidinə ehtiyac yoxdur. Amma bunu götürən kimi, bax görürsünüz, qırmızı nöqtələməyə gəlir ki, ölçü vahidi qoymaq lazımdır. Tamam, kilogram. Burada bunun ədəvəsini qeyd edirik və nomenklatura qrupunu qeyd eləməyə bilərik və qoyduq OK. OK qoyduq və bizim pendirimiz hazırdır. OK, kilogramla ölçüləcək və ədəvəsi də var. Amma buna biz giririk müəssisələr hissəsində və buna qiymət təyin edirik. Alış qiymətimiz var, topdan satış və pərakəndə. Bu qiymət tipləridir. Qiymət tiplərini isə ondan əvvəl yaradırdıq. Bax, buradan qiymət tipini yaradır, buradan təyini. Qiymət tipləri nə deməkdir? Qiymət tipləri alış qiymətimiz var, pərakəndə satış, topdan satış. Əlavə nəsə yenə də qiymət tipi düzəltmək istəyəcək, əlavə etmək düyməsinə basıb burada yazırıq və yuvarlaqlaşdırırıq, OK vururuq, qiymət tipi yaradırıq. Amma hal-hazırda bax gördüyümüz bu formada bir qiymət tipi varımızda, alış qiyməti, topdan satış və pərakəndə. İndi isə bizə lazım olan indici təzəcə yaratdığımız pendirin nomenklatura qiymətlərinin təyini hissəsində alış qiymətinə girib doldurmaq düyməsinə basırıq nomenklatura üzrə və bizim pendirimiz ən aşağıda peyda oldu. Görürsünüz pendir. Və pendirin kilosunu 6 manata alış qiyməti olaraq təyin elədik və OK vurduq. OK vurduq. Topdan satış qiymətini də təyin edirik. Baxın, aşağıya gələndə pendir yoxdur burada. Nərgiz şokoladı var. Biz götürürük doldurmaq düyməsinə basırıq və bizdə aşağıda pendir peyda oldu. Sərxan yük maşınında peyda oldu. Bunun topdan satış qiymətini qoyuruq tamam ki 10 manata. Və OK vururuq. Bundan sonra biz buna pərakəndə satışda qoya bilərik. Yenə də doldurduq. Daha xırdaçılıqlarından keçmirəm. Pendiri görürsünüz. 12 manata da buna pərakəndə satış qiymətini təyin edirik. Nomenklatura yaratmaq bu qədər. Getdik kontragent yaratmağa. Kontragent satış, alış, bax görürsünüz, kassa hissəsində, hətta bank hissəsində də bu kontragent soraqçılarda məlumat kitabçasında var. Kontragenti bastıq, tamam ki, bano MC papkasının içində və yaxud da ki, öz papkamızı da basaraq yarada bilərik. Bunu bilirsiniz 7-7-dən. Özümüz üçün bir dənə burada əlavə etmək düyməsinə basırıq. Kontragent yaradırıq. Kontragentə ad qoya bilərik. Kaktus MMC məsəl üçün və onun VNF-ın burada adresini yazırıq. OK vurduq. Bu Kaktus MMC bizdə peyda oldu. Kontragent yaratmaq ən asandıdır. Keçdik əsas vəsait yaratmaq. Əsas vəsaiti yaratmaq üçün bir parça nomenklatura sahəsinin içində yaratmaq yox, eyni əsas vəsaiti. Yəni, BS7-dən fərqli olaraq BS7-də bir dənə yerdə yaratmışdır. Əsas vəsaitlərin siyahəsində və s. Burada isə əvvəl nomenklatura siyahəsində yaratmalıyıq. Sonra isə biz onu əsas vəsaitlər siyahəsində yaratmalıyıq. Niyə? Biz əsas vəsaiti əldə eləyəndə, 113-ə gələndə biz onu nomenklaturadan axtarıb əldə eləyəcəyik. İstismara verəndə isə əldə elədiyimiz nomenklaturadan əldə elədiyimizi siləcəyik və biz onu əsas vəsaitlər siyahəsinin içindən götürüb istismara verəcəyik. Bunun indi əməliyyatları, tam əməliyyatlar olanda görəcəksiniz, bu necə olur. Onda yadımıza düşəcək ki, biz 2 dənəsini yaratmışıq. Biri 113-ə gəlir, biri isə 113-dən silinib 111-ə gedir. 113-ə gələn 113-dən silinəcək və tamamilə itəcək, o nomenklaturada olandır. Əsas vəsaitlər siyahəsinin içində olan isə, bax, əsas vəsaitlər siyahəsinin içində olan. O heç vaxt 113-ə düşməyəcək, o promoy 111-də yaranacaq. İstismara verənəndə biz ona yaradacaq. İtaq nomenklatura olaraq biz istismara əsas vəsaitin alınması üçün nomenklaturanın içində yaratmaq üçün bax bu hissəyə gəldik, düşdük. Biz buradan tavarı seçirdik. Düzdür, mal yaratmaqdan ötəri xidmət yaratmaq üçün üsluq edib. Burada isə abaradovun olacaq. Yəni avadanlıq.
Avadanlığın içində biz yaradırıq. Görürsünüz, Sərxan yük maşını falan, Mercedes, burada cürbəcür Kamaz yaradılıb. Bir dənəsində biz yarada bilərik. Əlavə etmək. Tutalım ki, nə olsun? Generator olsun. Generator yaratdıq. Ondan sonra ədəd seçdik. Əsas vəsait ədəviyyəsini seçmirik. Çünki təsdiqçidən gələcək bizim bu ssenarimizdə. Sadəcə OK vurduq, getdik. Generator yarandı. Generator nomenkaturanın içindədir bu dəyə. Okay. Bax, nomenkaturanın içindədir. İndi biz bir dənə də o generatordan yaratmalıyıq. Baxın, bir də qayıdıram nomenkaturaya. Baxın, generator 059 nömrəsi ilə yarandı burada. 059 qeydiyyat nömrəsi ilə yarandı. Və indi biz gəlirik, əsas vəsait yaradırıq. Əsas vəsait yaradırıq. Və əsas vəsaiti bax, görürsünüz, Banu MMC-nin içində yarada bilirik və burada yenə də generator yaradacağıq. Burada yenə də generator yaradacağıq. Generator yaradırıq. Və bu generator artıq əsas vəsait qrupunda biz misal üçün bu maşın və avadanlığı qoyub OK vurduq. Görürsünüz, 031 oldu. Bayaqki 059 idi. OK. Belə. Bildik. İtar. Bu bizim əsas vəsaitimiz. 2 dənə əsas vəsait yaratmalıyıq. Birində nomenkaturanın içində, birinin əsas vəsaitlərin içində. Yadınızda qaldı. Və keçdik əməkdaşlar yaratmağa. Bu sonuncudur. Gəlirik kadrlara və burada fiziki şəkillər və təşkilatlı əməkdaşları var. Əvvəl fiziki şəxslərin içində yaratmalıyıq biz bunu. Tamam, Banu MMC-nin içində əlavə etmək düyməsinə basdıq. Nə olsun orada bunun adı? Gülbadan torpaq verdi. Badam qızı. Məsəl üçün. Bax, görürsünüz, bu götürdü Gülbadan Torpaq Verdiyev. Torpaq Verdiyeva olsun da qızlar. Torpaq Verdiyeva, Badam qızı. Tarixi də ki, olsun 01.01 doğum tarixi, 2000-ci il təvəllüddür. Qadın. Başqa hiçbir şey yazmırıq. Burada OK. Sonra bax, bu görürsünüz, bu fiziki şəxslərin içində biz bunu yaratdıq Banu papkasında Gülbadamı. İndi biz onu təşkilatın əməkdaşlarının içine atmalıyıq. Təşkilatın əməkdaşlarının içine atmaqdan təri gəlirik Banunun üstünə Gülbadan sağ knopka na основании elədik bunun təşkilatın əməkdaşı. Belə bir papka açıldı, sadəcə OK vurduq, getdi. İndi bu təşkilatın əməkdaşlarının içində də var Gülbadan. Və bunu işə qəbul üçün yenə də üstünə sağ knopka sənəd yaratmaq, priyomla robotu və burada biz onun işə qəbul tarixini qoyuruq və bu sənədi yaratma tarixini qoyuruq. Deyək ki, 01.01.2021. İşə qəbul tarixində qoyuruq 01.01.2021. Şöbəsini təyin edirik. Yoxdursa əlavə edirik. Tamam, mühasibatlıq şöbəsi. OK vurduq. Mühasibatlıq şöbəsini seçdik, vəzifəsini təyin elədik. Tamam, mühasib təyin elədik. Buna 1000 manatda maaş qoyduq. OK. Bu da bizim işçimiz artıq işə də qəbul olundu. OK. Bu kadar kolay.